Səbai rayon polis idarəsinin 9-cu polis bölməsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında keçirdikləri əməliyyat tədbiri nəticəsində narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən Bakı şəhər sakini, əvvəllər dəfələrlə məhkum olunmuş Yaşar Quliyev rayon ərazisində saxlanılıb. Şəxsi axtarış zamanı ondan 3,778 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Polis bölməsində Yaşar Quliyevin ətrafında davam etdirilən əməliyyat tədbirləri ilə onun Sabunçu qəsəbəsi ərazisində yaşadığı mənzildə əlavə olaraq narkotik vasitə və odlu silah sursat gizlətdiyi məlum olub. Qeyd edilən ünvana baxış zamanı saxlanılan şəxsə məxsus bir ədəd Kalaşnikov markalı avtomat silah, içərisində 30 ədəd patron olan daraq, həmçinin 460 qram marixuana aşkar edilib. Axşam üstü dağışdı paxtı gezintidə gezəmdir. Sabahın 9-cu polis bölməsində əməkdaşları mənə saxladılar. Şübhəli şəxs qismində cibimdə marixuana da mənə şey deyək də, kanapilə mən onu çəkənliyəm, yəni ki, ağrılarım var, yəni ki, onu çəkənliyəmmişəm. Cibimdə, yəni ki, ona görə gətirdilər məni bölməyə. Baxış keçirildi üzərimə. Baxış keçirildiyimdən sonra cibimdə marixuana çıxdı. Ondan sonra mən etiraf etdim ki, mən evimdədir, yəni ki, evdə də varımdır, mən istifadə edən olmuşam, almışam onu, yenə qədər əlimdən, tanımadığım bir şəxsdən olmuşam. Sonra, soğudan sonra mən yenə də etiraf elədim ki, mən o vaxtı Erzurdə cəkdə işləyəndə, zibillikdə, kalaşnikdi, silah taxmışam, onu da atmışam evə. Qeyd edilən faktla bağlı saxlanılan şəxs barəsində 9-cu polis bölməsində toplanan materiallar araşdırılması üçün Səbai rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, Yaşar Quliyev tutularaq istintaqa cəlb olunub.